Paşinyan ikiyüzlü, riyakar mövqe tutur. Yani sərhəddə karşı durma, silahlı toqquşma törətməkdə mütləq Paşinyanın xəbəri olub və bunu eləcə adi sərhəd pozuntusu kimi qiymətləndirmək mümkün deyil. Bu sərhəd pozuntusu sonradan böyüyərək 20 qiyaslı hərbi əməliyyatlara çevrilir və təbii ki, proseslərdə Paşinyan bilavasitə yaxından iştirak edibdir. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlayıram. Efirdə mən Şamimin sizinləyəm. Qonağım isə keçmiş dövlət müşaviri politoloq Qabil Hüseynlidir. Qabil müəllim, xoş gördük sizi. Xoş vaxtınız olsun. Təşəkkür edirəm Qabil müəllim. Qabil müəllim, bugün çox gərgin xəbərlər eşitməkdəyik. Azərbaycanla Ermənistanın dövlət sərhədinin Kəlbəcər, Laçın, Zəngilən istiqamətində Ermənistan tərəfindən ciddi təxribatlar barədə məlumatlar gəlib. Artıq sosial şəbəkədə yayılan məlumatlara görə bir neçə şəhidimiz var. Ermənistan tərəfdən isə Ermənistan baş naziri Paşinyanın açıqlamasına görə 49 nəfər ölübdür. Bu hadisələr, bu Ermənistanın təxribatı niyə baş verir? Hansı ki, bu günlərdə bilirsiniz ki, noyabr ayında Ermənistanın baş naziri Paşinyan sülh sazişinin imzalanacağından danışırdı. 15 gündən artıqdır ki, ermənilər cəbhə xəttində atəşkəs rejimini pozurlar. Əvvəllər bu pozuntular bir və ya bir neçə yerdə baş verirdisə, dünən gecədən keçmiş, yəni saat 2 radələrində bu pozulma xətti cəbhənin 3 istiqamətində, Zəngilan, Laçın, Kəlbəcər istiqamətində daha intensiv olub. Sonradan bu atəşkəs rejimini pozma böyüyərək lokal xarakterli açıq döyüşlərə keçibdir. Bu döyüşlər nəticəsində hər iki ölkənin ordusu bir-biri ilə ciddi surətdə müharibə vəziyyətinə oxşar bir vəziyyətdə bir-biri ilə döyüşüblər. Azərbaycan ordusu öz üstünlüklərindən, ordunun yüksək hazırlıq səviyyəsindən istifadə edərək düşmənin Kəlbəcər Zod istiqamətində mövqələrini darmadağın edib, təxminən 2 S-300 hava hücumundan müdafiə sistemini bir hərbi hissəsini məhv edibdir. Başqa nöqtələrdə də, Laçın və Zəngilan istiqamətində də Ermənistan ordusunun mövqələrinə ağır zərbələr endirilibdir. Və sual oluna bilər ki, nəyə görə birdən-birə, nəyə görə sərhəddə atəşkəs rejiminin birdən-birə bu cür geniş miqyaslı pozulması başladı? Mən burada təkcə Ermənistanın daxilində olan revanşist qüvvələri, ondan sonra sülh yaratma prosesinə əngəllər törədən Qarabağ klanı və Daşnaq Sütun Partiyasının müəyyən törtöküntülərini günahlandırmaqla yanaşı, amma bu prosesdə bəzi xarici qüvvələrin, xüsusilə super güclərin də olduğunu qeyd etməliyəm. Məlum olduğu kimi, Paşinyan uzaq şərqə, Vladivostoka, orada keçirilən iqtisadi forum deyilən bir foruma səfər etdi, orada çıxış etdi və Putinlə bir saatdan çox görüş keçirdi. Mən zənn edirəm ki, bu görüş təkcə tutalım ki, adi fikir mübadiləsi deyildi. Rusiya tərəfi Paşinyanı ciddi surətdə qınadı ki, Brüssel görüşləri və Brüsselin vasitəsilə sülh imzalanması onlar üçün ağırlı bir prosesdir. Sülhün yaradılmasına Rusiya onların təbirincə desək, güya böyük qüvvələr sərf edibdir, böyük əziyyət çəkibdir. Ona görə də sülh müqaviləsinin imzalanması da Rusiyanın vasitəçiliyə və Rusiyanın paytaxtı Moskva şəhərində keçirilməlidir. Hər halda mətbuata sızan məlumatlar belə idi. Üstəlik də Amerikanın özü də bu sülh yaratma prosesində müəyyən əngəllər yaradırdı. Minsk qrupu, Qarabağın dağlıq hissəsində yaşayan separatçı qruplaşmalara, status məsələsi və s. Amerikanın dilindən səslənən müəyyən iddialar idi. Amerikanın Cənubi Qafqaza təyin etdiyi xüsusi elçisi Riverin İravana səfəri və orada qondarma soyqırımın qurbanlarına ucaldılmış abidəyə gedib gülçək dəstələri qoyması da çox şeydən xəbər verirdi. Mən bu hadisələri ona görə bir yerə, bir-biri ilə əlaqəsinə diqqət yetirmək istəyirəm ki, artıq Amerika ilə Rusiyanın bu bölgədə Cənubi Qafqazda rəqabəti
açıq müstəviyə keçibdir. Amerika bu bölgədə Rusiyanı vurub çıxarmaq istəyir. Eyni zamanda Cənubi Qafqazda yaradılacaq müxtəlif proseslərə, o cümlədən Ermənistanla Azərbaycan arasındakı sülhə bilavasitə özü moderatorluq etmək istəyir və bu nöqteyi nəzərdən də bəzi məsələlərdə əlavə pürüzlər çıxarmaqla prosesi dayandırmağa çalışır. Amma hər halda son hadisələr, yəni sərhəddə toqquşmalar, açıq döyüşlərin keçirilməsində mən Rusiyanın barmağı olduğu fikrindəyəm. Çünki necə olur ki, Ermənistan tərəfi bu təxribata əl atır. Bunun ardınca Putinə gecə saat 2-dən sonra zəng edir. Putin istirahət etmək əvəzinə dərhal Paşinyanın telefon zənginə cavab verir. Eləcə də Ermənistanın Xarici İşlər Naziri, Rusiyanın Xarici İşlər Naziri Lavrova zəng edir. Onunla da görüşür. Elə həmin anda da Putinin Rusiya Silahlı Qüvvələrinin baş qərargah rəisi ordu generalı Gerasimova da göstəriş verərək müəyyən tədbirlər görülməsini, xüsusilə kollektiv müdafiə təşkilatı ilə bağlı müəyyən tədbirlər görülməsini söyləməsi mənim zənnimcə bütün bunlarda qabaqcadan hazırlanmış bir şər planının olduğunu təxmin etmək olar. Bu şər planına uyğun olaraq da həmişə olduğu kimi yenə də bu cür qulbeçəliyi, bu cür başqa dövlətlərin maşası rolunu oynamaq funksiyasını Ermənistan öz üzərinə götürür və sərhəddə bu cür böyük qarmaqarışıqlar törədir. Qabım məlim, Paşinyan 12-si gecə geniş miqyaslı təxribat baş verdiyi halda, hansı ki bunu Ermənistan silahlı qüvvələri törədir, Putinlə söhbətində müraciət edib ki, KTMT qoşunlarını bu münaqişənin, bu vəziyyətin qarşısını almağa gəlsinlər. Ermənistan həm özü bir tərəfdən sülhə razı olduğunu deyir, digər tərəfdən də geniş miqyaslı bu cür təxribatlar törədir. Rusiya Paşinyanın bu KTMT-ni çağırmasıyla bağlı nə cavab verə bilər? Yəni bu təklifə hə cavab verə bilərmi? Əvvəla onu deyim ki, Paşinyan ikiyüzlü, riyakar mövqə tutur. Yəni sərhəddə qarşı durma, silahlı toqquşma törətməkdə mütləq Paşinyanın xəbəri olub və bunu eləcə adi sərhəd pozuntusu kimi qiymətləndirmək mümkün deyil. Bu sərhəd pozuntusu sonradan böyüyərək 20 qiyaslı hərbi əməliyyatlara çevrilir və təbii ki, proseslərdə Paşinyan bilavəsdə yaxından iştirak edibdir. Bəli, Paşinyan sülh prosesindən danışırdı, bu ilin sonlarına qədər sülhün imzalanacağından dəm vururdu, amma o bir tərəfdən də kimlərinsə ötürməsi ilə sərhəddə atəşkəs rejimini pozur və iri miqyaslı hərbi əməliyyatların başlanmasına rəvac verir. Üstəlik də kollektiv müdafiə müqaviləsi təşkilatına, Putinə müraciət edərək Azərbaycanın güya Ermənistana hücumu barədə yalan, özünü doğrultmayan təxribat xarakterli məlumat göndərir və Putindən, kollektiv müdafiə müqaviləsi təşkilatından təcili tədbirlər görülməsini xahiş edir, tələb edir. İndi vəziyyət kifayət qədər gərgindir və bu gərginlik özünü onda göstərir ki, Rusiya hansısa hərəkətlər etməyə hazırlaşır. Üstəliklə, Rusiya yəqin ki, Ukrayna cəbhəsindəki ağır məğlubiyyətdən sonra Cənubi Qafqazda hər hansı bir insidentin baş verməsində maraqlı ola bilər və dünya ictimai rəyinin diqqətini bu bölgəyə çevirmək üçün burada hansısa formada bir qarşı durma və yaxud da ki, toqquşma ssenarisini qura bilər. Yəni, özür istəyirəm, hərbi əməliyyatlar daha geniş miqyas ala bilərmi? Belə bir ehtimal var, belə bir ehtimal ola bilər, amma hər halda indi qızğın başla ondan sonrasına ermənilərin fitnəsi ilə belə fikirləşənlər müəyyən qədər də fikirləşib ola bilsin ki, belə bir ağılsız hərəkətlərdən çəkinsinlər. Çünki bölgədə təkcə onlar Azərbaycanla deyil, həm də Türkiyənin hərbi qüvvələri ilə baş-başa qalacaqlar və bu nöqtəyi nəzərdən bölgədə 20 miqyaslı hərbi əməliyyatların başlaması Rusiyanın ikinci cəhbəni açması demək olacaq və bu ikinci cəhbə də Rusiyaya qətiyyən xeyir gətirməyəcək. Mən bu nöqtəyi nəzərdən belə hərəkətlərin olacağı ehtimalını az qiymətləndirirəm.
zayıf qiymətləndirirəm. Amma Ermənistan rəhbərliyi bu addımlara gedə bilərmi? Yəni daha geniş miqyaslı hərbi əməliyyatların olmasında maraqlı ola bilərmi? Bəli, maraqlı ola bilər. Bu şərtlə ki, kollektiv müdafiə müqaviləsi təşkilatının ən azından quru qüvvələri, hərbi hava qüvvələri bu prosesə cəlb edilsin. Yəni bu cəlb edilmə prosesi də çox böyük insident yaranmasına və təhlükəli bölgədə təhlükəli bir vəziyyətin yaranmasına gətirib çıxara bilər ki, bunun arxasında nə Rusiya, nə də Ermənistan dayana bilməz. Çünki bu məsələ həddindən artıq şişib böyüyə bilər və qanlı qarşıdurmaya çevrilə bilər. Onlar da çox güman ki, analitiklər var. Bunu analiz edirlər sizin kimi. KTMT qüvvələri bu prosesə cəlb olunsa, çox daha geniş miqyas ala bilər hərbi əməliyyatlar. Yəni, bəs bu halda Paşinyan niyə KTMT qüvvələrini prosesə cəlb etmək, müharibəyə cəlb olunmasını istəyir? Onlar dezinformasiya ilə məşğuldular. Bunlar, belə deyək, dünya ictimai rəyini aldatmaqda çox mahirdirlər. Özü də dünyaya ilk siyasi mesajı veren daimi bu siyasi qiymətin dünya ictimai rəyində uzun müddət qala biləcəyinə arxayındırlar. Bu nöqtəyi nəzərdən bu saat Paşinyan da qolunu çırmayıb, Mirzayan da qolunu çırmayıb. Amerikada olan Ermənistanın müdafiə naziri də müəyyən işlərlə məşğuldur. Bir sözlə, dünya ictimai rəyini aldatmaq, Azərbaycandan Ermənistan ərazisinə təcavüz edən bir dövlətin obrazını yaratmaq üçün dəridən qabıqdan çıxırlar. Amma Azərbaycanın Xarici İşlər Nazirliyi açıq surətdə bildirdi ki, onlar qonşu dövlətin Ermənistanın ərazisində hər hansı bir qoşun hissələri yeritməyiblər. Sadəcə olaraq Ermənistan silahlı qüvvələrinin törətdiyi silahlı təcavüzə bir növ cavab verirlər. Və özü də bu məsələdə neçə vaxtdır ki, Ermənistan tərəfinin pozucu hərəkətləri əhəmiyyətli bir rol oynayır. Yəni, ermənilərə də var, müxtəlif məsələləri uyduruf düzəltsinlər və necə deyərlər, çamur atmağa ustadırlar və bunun hansısa bir formada ictimai rəyə çevriləcəyinə inanırlar. Xüsusilə də onlar üzünü daha çox Xristiyan dünyasına çevirirlər və Xristiyan dünyasının, belə deyək, fikirləri vasitəsilə dünya ictimai rəyini öz xeyirlərinə dəyişdirmək istəyirlər. Qabım əlim, sentyabrın 15-i, 16-sı Şanxay Əməkdaşlıq Təşkilatının Özbəkistanda böyük bir tədbiri düzənlənib. Burada Rusiya, Türkiyə, Azərbaycan və Ermənistan dövlət başçıları və digər dövlət başçıları iştirak edəcək. Bu tədbir öncəsi, bu proseslərin baş verməsində hansısa bir belə deyək, məqam nədən ibarət ola bilər? Yəni bu görüş ərəfasında Şanxay Əməkdaşlıq Təşkilatının yüksək səviyyəli zirvə toplantısı ərəfəsində sərhəd toqquşmalarının baş verməsini nəzərdə tutursunuz. Məncə, belə şey olmamalı idi. Bu, bütün beynəlxalq münasibətlərə ciddi, ziyanlı təsir göstərə bilər. Hətta bu kollektiv müdafiə təşkilatı ağılsızlıq edib buraya hərbi qüvvələr göndərərsə, bu bütövlükdə həm Şanxay görüşünün, həm də ki, digər görüşlərin pozulmasına gətirib çıxara bilər, çox böyük beynəlxalq gərginliyin yaranması ilə müşayiət oluna bilər. Türkiyə bu prosesdə öz töhfəsini yenidən necə verə bilər? Bu prosesdə bilirsiniz ki, Türkiyə həmişə bizim yanımızda olub. Türkiyə hələ ki, Azərbaycanın haqq işinə təbliğatı dəstək verməkdə davam edir. Bu təbliğatı dəstək çox güclüdür. Dünya ictimai rəyinə Türkiyə kütləvi informasiya vasitələrinin çıxışı çox böyük ölçüdədir. Üstəlik də Türkiyə ictimai rəyinin dünya ictimai rəyinə təsiri də öz rolunu oynayır. Mənim zənnimcə, Türkiyə həm bizim işimizə təbliğatı dəstək verməklə yanaşı, sözsüz ki, lazım gələrsə, yəqin ki, bu kollektiv müdafiə təşkilatının əgər hərəkətə gəlməsi şəklində özünü göstərərsə, buna az ehtimal verirəm. Onda Türkiyədə Şuşa bəyannaməsinə uyğun olaraq Azərbaycanın haqq işini müdafiə etmək üçün səfərbər oluna bilər. Qabım əlim, son olaraq yəqin ki, məlumatınız var. Bu sentyabrın 12-sində baş verən Ermənistanın geniş miqyaslı təxribatının nəticəsində
6-7 şəhidimizin olması barədə sosial şəbəkədə məlumatlar yayılır, onların adları, soyadları paylaşılır. Sizcə bu rəqəm daha çox olması ehtimalı varmı? Çünki Paşinyanın açıqladığına görə o tərəfdən 49 nəfər ölübdü. Hətta Ermənistan tərəfdən 150-200 nəfərin ölməsi barədə məlumatlar var. Mən onu deyim ki, Ermənistan tərəfindən bu qədər itkinin olması təbiidir. Çünki onlar hücuma keçiblər. Hücuma keçən tərəf itkiləri daha çox olur. Üstəlik, Azərbaycan məcbur olub ki, müəyyən sahələrdə aviasiyanın qüvvəsindən, pilotsuz uçuş aparatlarından istifadə etsin. Və bundan başqa da Azərbaycan hətta artilleriya qüvvələrindən də istifadə etmək məcburiyyətində qalıb. Çünki Ermənistanın hücumu o qədər intensiv olub ki, onun qarşısını almaq üçün təkcə atıcı silahlar deyil, artilleriya silahlarını da işə salmaq məcburiyyəti qarşısında qalıblar. Və bunun nəticəsində də düşmən tərəfi daha böyük itkilər verir. Azərbaycan tərəfi itkilər haqqında dəqiq məlumat verir. Əgər Allah eləməsin, bu itkilərin sayı çoxalarsa, o haqda ictimaiyyətə geniş məlumat veriləcək. Ümumiyyətlə, Azərbaycan hazırki durumda hansı addımlar atmalıdır? Xarici siyasətində və yaxud digər müdafiə cəbhəsində? Geniş siyasi izahat işi verilməlidir. Dünyaya müraciət edilməlidir. Beynəlxalq təşkilatlara müraciət edilməlidir. Baş verən hadisələrin siyasi anatomiyasının açılması üçün hamımız səfərbər olmalıyıq. Həm kütləvi informasiya vasitələri səviyyəsində, həm də ki, beynəlxalq təşkilatlar səviyyəsində diplomatlarımız, xarici siyasət aktivlərimiz bütün bu hadisənin obyektiv mənzərəsini dünya miqyasında formalaşdırmağa səylərini birə 5 qat artırmalı və elə etməlidir ki, ermənilər informasiya müharibəsində bizi udmasınlar. İndi onlar biraz qabaqdadır, amma əminəm ki, Azərbaycan tərəfi də lazım olan informasiyaları dünya ictimailəyinə ötürməklə onların informasiya müharibəsinin təsirini minimuma endirəcəklər. Çox sağ olun, Qabil müəllim, təşəkkür edirəm. Sağ olun.